Ermənistan hüquq mühafizə orqanları və Helsinki Vətəndaş Assambleyasının Vanazor ofisinin əməkdaşlarının orada apardıqları araşdırma nəticəsində xeyli sayda da qanunsuz əməllərin, həmçinin satakarlıqların üstü açılıb. Bu barədə media açıqlamasında Parlamentin Müdafiə Məsələləri üzrə Komissiyasının üzvü və hüquq müdafiəçisi Janna Aleksanyan bildirib. Hüquq müdafiəçisi 11 ay əvvəl Göyçə Mahalının Akkilsə kəndində yerləşən hərbi hissədə yanğın zamanı 17 hərbiçinin ölümü ilə nəticələnən ağır hadisəyə hələ də hüquqi qiyməti verilmədiyini bildirib. Yeri gəlmişkən həmin dəhşətli hadisə ilə bağlı İrəvan şəhər hərbi məhkəməsində hakim Aşot Simonyanın sədrliyi ilə keçən prosesdə yenə qalmaqal yaşanıb. Hərbi hissənin sabiq komandirinin müavini Arman Gevorgyanın məhkəmədə verdiyi ifadə narazılıq yaradıb. Yanğın zamanı ölən əsgərlərin valideynləri o qatil yalan danışır, onu ömürlük həbs edin deməsi gərginliyi artırıb. Həmin hadisələrdə şübhəli qalan xeyli məqam var. İstintaq araşdırmaları hansısa səbəblərə görə obyektiv aparılmır. Bizim dəfələrlə etdiyimiz müraciətlərə baxmayaraq Ermənistan Müdafiə Naziri Suren Papikyan və Silahlı Qüvvələrin Baş Qərargah rəisi Edvard Asıryan bizi qəbul etmirlər. Çünki onların bu cinayətdə əli var. Bugün məhkəmədə hərbi hissə komandirinin müavini yox, onlar müttəhim kürsüsündə əyləşməlidirlər. Onu da deyək ki, Akkilsə kəndində yerləşən hərbi hissədə baş vermiş hadisə ilə bağlı ikisi general olmaqla 9 yüksək rütbəli zabit vəzifəsindən kənarlaşdırılıb. Aydın Araz Dəyəndi, Ülvi Heydərova, ASTV Xəbər.